Axşamınız xeyir millət. Möhtəşəmsiz. Hamınız möhtəşəmsiz. Bugün burada çox qeyri-adi şou olacaq. Bugünkü iştirakçılarımız öz genetik kodlarında olan mutasiyaları münsiflərimizə göstərərək onlardan xal almağa çalışacaqlar. Bəli, mən özüm də Ənas sizin qədər həyəcanlıyam. Ona görə sizi çox gözlətmək istəmirəm. Keçid etmək istəyirəm ilk iştirakçımıza. Deyilənə görə ilk iştirakçımız dünyanın ən iyrənc, ən munda, ən pis qoxulu adamıdır. Qarşılayın, Ələkbər Tovuzlu! Vav, vav, vav! Bu gün burada çox dəli hadisələr baş verəcək tamaşaçılar. İndicə prodüserimiz mənə bildirdi ki, gözləmə zalında iki ömrəli iştirakçı dünyanın ən pis qoxulu, ən mundar adamını yeyib. Elə buna görə də sizi çox gözlətmirəm, keçid edirik iki ömrəli iştirakçıya. Qarşılayın, Efray!